Azalın prezidenti Cahangir Əsgərov, onun həyat yoldaşı Həmzəyeva Zərifə xanım. Növbət dəfə haqqın tələb eləyəndə oğluma xəbər göndərdilər ki, sus, danışma, yenə səni həbsə atdıracağım. Oğlum susmadı, davam elədi. Haqqını tələb eləməyə başladı. Ona görə tezdən oğlumu həbsə atıblar. 10 ayda oğlum boş yerə, nahaq yerə. Haksız yeri hapiste yatır. Bugün İdeal Parfümeriya Kosmetika Mağazalar Şəbəkəsinin sahibi İlqar İsmailovun anası Solmaz İsmailova oğlunun günahsız olarak Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəhbəri Cahangir Əsgərov və həyat yoldaşı Zərifə Həmzəyevə tərəfindən sifarişli həbs edildiyi iddiası ilə Baş Prokurorluq qarşısında tək adamlıq aksiya keçirib. O, övladının azadlığa buraxılmayacağı təqdirdə acil aksiyasına başlayacağını bildirib. Təfərrüatlar video reportajda. İsmailova Solmaz baba qızı. Məqsədim oğlumun hüquqları tapdalanır. Tutub nahaq yeri həbs eliblər. Oğlum İsmailov İlqar İsmailoğlu, İdeal Şirkətlər Qrupunun təsisçisi. İndi hal-hazırda əlindən alınıb o İdeal Şirkətlər Qrupu. Nahaqdan həbsə atdırıblar. Bir dəfə 2017-də həbsə salıblar. Sonra istədiklərini alandan sonra oğlumu qol çəkdirib, buraxdırıblar, azad eliblər. Oğlum çıxandan sonra ayılır, baxır ki, heç nəyə məhv olub, hesab bilin ki, heç nəyə qalmayıb. Başlayıb danışmağa, haqqın tələb eləməyə, oğluma söz vermişlər ki, haqq halallaşacaq səninlə. Heç bir səs səmir çıxmadı onlar tərəfdən. Oğlum da başladı yazmağa. Azalın prezidenti Cahangir Əsgərov, onun həyat yoldaşı Həmzəyeva Zərifə xanım. Növbət dəfə haqqın tələb eləyəndə oğluma xəbər göndərdilər ki, sus, danışma. Yenə səni həbs atdıracağım. Oğlum susmadı, davam elədi. Haqqını tələb eləməyə başladı. Ona görə tezdən oğlumu həbs atıblar. 10 ayda oğlum boş yerə, nahaq yerə, haqsız yerə həbsdə yatır. Mən müxtəlif instansiyalara, İlham Əliyev cənablarına, Mehriban xanıma, bütün distansiyalara, Əli Nağıyeva, Baş prokurora, hamısına yazmışam. Bütün məlumatları vermişəm. Nə cavab gəlibsə? Məktubları yazmışam. Telegramlar vurmuşam. Məhkəmədə deyirlər ki, sizin məktub çatıb, lazımı ölçü götürüləcək, lazımlı düzgün qərar veriləcək. Belə bir söz deyir hakim məhkəməyə başlayanda. Mən də sakitləşirəm ki, yəqin ki, nəsə olacaq. Çünki insanı haqsız yerə məhv edirlər. Onların fikri hələ, fikri bu idi ki, bu, deməli, oğlum 2011-ci ildə 50-50-yə şərik oldu onlarla, çatdıra bilmirdi də, yəqin ki, kömək istədi. Bunlar şərikliyə götürdü, şərik oldular 50-50-yə. Ondan sonra müəyyən qədər işləyəndən sonra 25%-ni də aldılar oğlumla. Təhsil aldığı illərindən əmək fəaliyyətinə başlayıb, çox zəhmətkeş uşaqdır. Məhz həmin zəhməti sayəsində, savadı sayəsində ölkədə Parfümeriya İdeal Şirkətlər Qrupunu yaradıb. Böyük bir şəbəkə yaratdı. Bu şəbəkədə çox çətindir bizneslə məşğul olmaq. Hər şey vaxtı-vaxtında, prezidentinə sadiq, ölkəsinə sadiq, hər işini düzüb qoşurdu, bütün şəhəri ətirə boyamışdı. İmkanlı da gedib oradan ətir alırdı, imkansız da alırdı. Çünki elə qiymətlər var idi ki, hamı istifadə eləyə bilirdi. Bütün şəhər ideal-ideal deyə sevinirdilər. Azərbaycanın brendi idi, onu hər oğul eləyə bilməzdi. Öz hesabına, öz gücünə, öz başı hesabına. Bütün xaricdə oğlumu tanıyırlar. Bütün oğlum getməsə heç kəs onlara parfümeriya, ətriyyat vermirdilər. Ancaq oğlumla. Neysə, 2013-dən 2000 bu işi düzdülər, qoşdular, şəriklik oldu. Ondan sonra göründü, ondan sonra da oğlumu müəyyən səbəblərdən çox incitdilər. Bizim məhkəmə prosesi ağır cinayətlərdə gedir. Mən də deyirəm ki, əgər mənim oğlum öz şirkətindən necə oğurluq edə bilər? Əgər oğurlayıbsa, əgər götürübsə, 5 milyon 800 min ora mədaxil eləyib. Çıxsınlar o 680 mini, qalan pullarını qaytarsınlar. Sizin oğlunuzla Cahangir Əsgərovun Azalın hansı bir müqaviləsi var idi? Onlar şərik olmuşdular, müqavilə bağlamışdılar. Premium bank, indi premium bankdır. Oğluma məcbur eləyirdilər ki, kredit götür. Oğlum götürürdü oradan 1 milyon, milyon yarım. Gətirirdi idealın
ideala mədaxil eləyirdi. Həmin gün gətirib ideala qoyuldu o pulu. İşlədirdilər də, biznes pul işidir. Pulu artırmaq, qaldırmaq, bizim idealın mühasibi deyirdi ki, hər ay Zərifə Həmzəyeva 500 min manat mən pul verirdim qazancdan. Qəbznə? Qəbznə. Dükanların çoxu bağlanıb, ona görə ki, işlədə bilmirlər. Oraya İlqar işlədirdi. Bunu da değişiblər, Adore qoydular. İdealı tamamilə ləğv edirlər. Mən başa düşə bilmirəm ki, mənim oğlum nə cinayət eləyib, nə qanunu pozub ki, 8 il, 9 il prokuror iş istəyib. Mən də gəlmişəm, haqqımı tələb eləyim, oğlumun haqqını müdafiə eləyim ki, neyini beyəm mənim oğlum 9 il, 8 il iş istəyirsiniz? Öz şirkətindən yəni uğurluq eləyir. Hələ bir şey olar. Prokurorluğa gəlmişəm, şikayətim var ki, mənim oğluma nə səbəbə iş verirlər. Sifarişdir, Cahangir Əsgərovun sifarişidir. Mən oğluma bəraət istəyirəm, çünki onun heç bir günahı yoxdur. Sifarişli həbsdir bu. Yaxşı işlər deyil bu, Allahdan qorxsunlar. Mən aclıq aksiyası keçirdəcəm, özümü öldürəcəm, yandıracam. Mən razı olmaram o cür oğlum, boş-boşuna getsin həbsxanada yatsın, o cür sahibkar. Bizim möhtərəm prezidentimiz deyir ki, sahibkarlara yaşıl ışıq yandırır işləsinlər. O cür sahibkarı belə vəziyyətə qoymaq olarmı? Mən bunu sual verəcəm baş-başqırıla. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.